Salam, hər vaxtınız xeyir olsun. Bu günləri biz sizinlə İsmail Şıxlının Namərd Gülləsi əsər haqqında danışacağıq. Bu əsər həm MİQə, həm Abituriyent proqramında var. Əvvəlcə onu qeyd edim ki, İsmail Şıxlı bu əsərini epik növdə yazıb. Bu bir hekayədir. Biz də bilirik ki, hekayələr epik növdə yazılır. Hekayə janrındadır, bunu da dedik. Əsərdə müəllifin namərdlik və mərdlik, xeyrxahlıq və bədxahlıq anlayışlarına qarşı münasibəti öz əksini tapıb. Burada iki fərqli əsas insan taleyindən bəhs olunur və həmin bu insan taleyindən münasibətləri əks etdirmişdir. Burada əsas müəllif toxunub mürşidin ona edilən yaxşılığı tez unutmasına, ailə qədri bilməməsinə, sonra Niftalı Koxanı qətlə yetirməsinə, bax, bütün bunlara toxunulub danışılıb. Bu hekayədə iki dünya görüşü və yaxud da deyə bilərik ki, iki həyat mövqeyi qarşı-qarşı qoyulur. Burada konfliktin bir tərəfində Niftalı Koxa, Kərəm, digər tərəfində isə Mürşüd dayanır. Əsər ümumiyyətcə necə başlayır? Birinci onunla başlayaq. Əsər burada göstərilir ki, deyir, Niftalı Koxa çox vaxt atı yamulu belinə çıxar, kürə sürüb çimizdirər. Adalardı, heç nədə hürkü qorxusu yox idi, cavan idi, amma deyir, indi köxalığa keçəndən sonra səksəkəli, yəni qorxa-qorxa yaşayırdı. Və bundan sonra başlayır hadisələr davam etməyə. Deyir, indi həmişəki kimi elə yaraqlı-yaraqlı palazın üstünə keçib, mütəqqəyə dirsəklənmək istədi, nə qədər təntilsə də, nə çəkmələrini soyulsun, nə tüfənglərini çıxardıb yanıb. Amma gördü ki, mümkün deyil, tər yuyub aparır. Bir də kimdən qorxacaqdı? Kərəm yəqin ki, bu saat Dilcan tərəfdədir, yayın istisində burada olmaz. Olsa da qorxusu yoxdur. Kərəm heç vaxt əl yalın adama güllə atmazdı. Deməli, biz burada görürük ki, Kərəmin xarakteri haqqında görürük. Deyir, Kərəm heç vaxt əl yalın adama güllə atmazdı. Bircə o gedədən ehtiyat edirdi. Kənddən qaçandan sonra buralarda kolda kosta dolaşırdı. Daha sonra burada deyir ki, bir dənə gəlmə adam var idi, bu da Mürşüd idi və Mürşüd obrazı haqqında müəllif bizə göstərir ki, əslində bu adamın hardan gəldiyi bizə məlum deyildi və belə göstərilir ki, gün bir günləri Niftalının atası və özü adı səs eşidirlər, bayıra çıxırlar və qapıda dayananlar abala kimsən deyə səslənirlər. Sonra həm atası bu adama bəndəyə baxır, başa düşür ki, bura adamı deyil. Çünki həmin dövrdə belə müəllif bizə təsvir edir ki, tez-tez bu belənçini bura gələn adamlar olurdu. Və kişi oğlanı təpədən dırnağa qədər süzür, baxır. Ümumiyyətcə, o dövrdə fikirləşirdilər ki, gələn adamlar adətən iki cür olurdu. Ya düşmənini öldürürdü, qaçıb gəlirdi, ya da çörək qazanmaq üçün gəlirdi. Niftal da atası baxır, fikirləşir ki, bu elə bir adama oxşamır, yəqin başqa bir əmması var. Əslində o qədər də xoşu gəlməmişdi. Sonra mürşid başa düşür ki, onu burdan geri göndərəcəklər, başdır özünü qoymağa yazıq yerinə və deyir ki, qaçqınam ay dayı, heç kimim yoxdur. Mürşiddən soruşurlar ki, bəs necə gəlib bura çıxmışsan? O deyir, heç necə, özüm elə gəlib çıxmışam, qapınıza pənah gətirmişəm. Ata ilə oğul bir-birlərinə baxırlar, adını soruşurlar, deyir Mürşid. Onlar bunu qəbul edirlər və Mürşidi öz aralarına qatırlar və kənd arasında Mürşid gəlmə Mürşid adı ilə tanınmağa başlayır. Əvvəlcə mala baxır, sonra əkinə biçinə gedir, həmçin Niftalı ilə dostlaşıb qardaş olurlar. Atası öləndən sonra Niftalı ona torpaq da verir, bir balaca daxma tikirlər, malqaradan pay atır, bağışlayır, hətta onu evləndirir və ona ev eşik də verir. Amma deyir ki, Mürşid çox diribaş bir adam idi. O, biraz pul yığandan sonra Tiflisə, Gəncəyə getməyə başlayır, vəziyyəti yaxşılaşır. Və vəziyyəti yaxşılaşdıqca, belə desək də, yaxşı bir obraz olmadan da buradan hiss edə bilirik, xarakterci zəif bir insan idi və başlayır öz arvadını incitməyə, günlərlə evə gəlmir, kefdə olur, kef eləyir, uşaqlarına baxmır və bir günləri Mürşidlə qarşılaşır Niftalı və soruşur ondan ki, niyə görsənmirsən, niyə belə eləyirsən, bir də eşitsəm arvadını
əl qaldırıb sana özündən ki, sonra deyir qələt edirsən vəsairə. Sonra Niftalı istəyir onu vursun, başlayır yalvarmağa ona ki, sən Allah uşaqlarıma məni bağışla, evdəkilərim var vəsairə belə. Axır Köxanın qolu boşalandan sonra Mürşüd nifrət dolu gözlərlə ona baxır və deyir ki, di get, qurban ol evdəkilərə. Bundan başqa əsərin davamında da göstərilir bizə ki, Niftalı vəzifəyə keçəndən sonra çox narahat idi. Çünki istər-istəməz vəzifədir boyunduruq bir şeydir, yəni nə desələr etməlisən və istər-istəməz insanların xətrinə də dəydiyi hallar olurdu. Sonra isə günlərin bir günüydü, isti bir günüydü və artıq Niftalı istəyir ki, ayaqlarını suya salsın, sərinləsin, dincəlsin və əlini suya uzadır və o tərəfdən gələn toz torpaqlı yolla gələn adamlı atları görmür. Cırcıramaların səsi qulağına düşdüyünə görə atların fınxırtısını, üzəngilərin cingiltisini, ayaq tapıltılarını eşidə bilmir. Birdən güllə səsini eşidir və kürəyinin qovşulduğunu hiss edir. Əlini sudan çəkib qamətini düzəltmək istəyir və geri qayıdanda namərd köpəoğlu deyə qışqırır. Sonra isə heç nə çevir, heç nə eşitməməyə başlayır və göz bəbəkləri daralır, hər şey beynində dumana dönür və bundan sonra isə əsərin artıq bizdə ikinci hissəsi başlayır. Daha sonra isə Kərəm bu vəziyyəti görəndən sonra arxdan sıçrayıb özünü ağacın altına yetirir və Niftalı Köxanın başını dizinin üstünə alır. Bu güllə onun kürəyindən dəyib sinəsindən çıxmışdı. Gözləri qapalı idi. Sadəcə təkcə dodaqlarının titrəyişindən hiss olunurdu ki, hələ də nəfəsi var. Və Kərəmlə təəssüflər olsun ki, Niftalı arasında qan düşüb düşmənçiliyi baş vermişdi və o vaxtdan bəri xeyli dəyişmişdi. Kərəm uzun müddət idi ki, Niftalını görmürdü. Təlmənlik belə təsir edir ki, balaca buxaq bağlamış, sifəti qaralmış, qalın bığı azca codlaşmışdı, gözlərinin ətrafında qırışlar əmələ gəlmişdi. Bunları görəndən sonra artıq Kərəm başa düşür ki, Niftalı Köxanı qan aparır, qorxur və əlini köynəyin sonra Kərəm'in üzünə baxdı və Kərəm hiss elədi ki, Köxanın bədəni dartındı, üşütmə keçdi və pis olmağa başladı. Bildirir ki, indi mən neyim? Ay Niftəli, Gəncəyə gedə bilmirəm, tiflisə əlim çatmaz, sənin dərdinə nə çarə qılım? Kişi səsi eşidib əvvəlcə diksəndi, sonra isə dirçəldi, başını azacıq qaldırıb, bulanıq gözlərini qarşısındakinin üzünə zillədi. Deyəsən, kimin dizinin üstündə olduğunu başa düşdü. Deməli, bu cümlədən də biz bilirik ki, hələ Niftalı can verməmişdən biraz öncə kimin hadisəni elədiyini başa düşür. Əvvəlcə həyəcanlandı və onun gözlərindəki işartını hiss elədi Kərəm. Sonra dedi ki, Kərəm, o dedi ki, bəli, düz tanımsan Niftalı mənə. Lap yaxşı, sənin olmağın yaxşıdır. Deməli, əsas oydu ki, heç olmasa onu öldürən düşməni yox, ən azından keçmiş də olsa öz dostudur. Bu söz Kərəmi sarsıdır. Elə bir dizinin üstündə can verən qarşı qanlı düşməni yox, əziz bir adamıydı. Elə bil bu adam həmişə dağda, dərədə, onun izinə düşən, onun qanına susayan, fürsət tapan kimi ələ verməyə hazır olan adam deyildi. Düşmənçilikdən çox-çox əvvəl bir yerdə oynadıqları, kürü üzüb qarayıza keçdikləri, atları yamanlayıb kənd arası ilə çapdıqları uşaqlıq dostu, uşaqlıq sirdaşı idi. İndi bir-birlərinin üzünə həsrət qalmışdı. Deməli, biz buradan da görürük ki, Niftalı ilə Kərəm əslində uşaq vaxtından bir-birləriyle dost oldu, sonradan bir-birlərinin düşmən olmağa başlayıblar. Burada göstərilir ki, Kərəm tüfəng götürüb dağlara, daşlara geçmişdi. Dilican dərəsində tez-tez düşür. Dilican dərəsində Haqq Ədalət Divanı qururdu. Gah İrəvana, gah İrana yəni səs sorağı gəlirdi. Niftalı Köxa isə qohum qardaşın əhatəsində səksəkəli, sakit bir həyat tərzi yaşayırdı. Köxa olandan sonra isə dəyişmişdi. Sonra isə Niftalı Kərəmdən soruşur ki, bəs dəstəndə təzə adam varmı? O da deyir, bəli var. Kimdir? Mürşüddür. Bu sözləri eşidən Niftalı çox əsəbləşir, qəzəblənir, gözlərinə qaranlıq çökür
Kerem özünü müdafiə edərək deyir ki, bəs neyniyim? Mənə pənah gətirmişdi. O da deyir, bizə də pənah gətirmişdi. Axırını ki gördün. Kişi indi deməyə başlayır. Əslində onu incidən yara sadəcə bir bəhanə idi. Əsl incidən onu bütün zəhmətinin, əməyinin hədərə getməsi idi. Çünki Niftalı da, Niftalının atası da onun üçün çox əziyyətlər çəkmişdi və bu əziyyətin qarşılığı belə olmalı deyildi. Daha sonra Niftalı Kərəmdən xahiş edir ki, mən başımı biraz yuxarı qaldır və kənara doğru baxmağa başlayır. Üzünü atlılara çevirir, baxışları ilə Kərəmin yoldaşlarını bir-bir süzür və gözü mürşidə çatanda yenə gərilməyə başlayır, əhvalı dəyişir, əsəbləşir və Kərəmə deyir ki, səndən bircə xahişim var, odur ki, sən özün məni vur, qoy deməsinlər ki, gədə-güdə məni öldürdü, qoy desinlər ki, Niftalı Köxanı qaçaq Kərəm özü öldürüb, kişi kişini öldürər, qardaş, gədə-güdə yox. O dedi ki, əlim qalxmaz. Kişinin sinəsi qalxdı, asta-asta indi. Kərəm isə bu hadisələr fonunda qəhərlənirdi. Güclə o yaşı udur, gözləri mürşidi axtarır, əlləri əsir. İstədi ki, dərhal həmin andaca düşmən olan mürşidi öldürsün, ancaq fikrini dəyişir. Çünki bilirdi ki, o mürşidi öldürməsə belə, Niftalının qohumları onu sağ qoymayacaqlar. Ona görə də əlini bulamaq istəmir. Deyir ki, onun tüfəngini də, atını da əlindən alın. Qoyun, rədd olsun. Özünüz də atdan düşün. Tüfənginizi yəhərin qaşından asın. Bizi gülləyə də bassalar, əl-ayaq tərpətməyin. Kəndə gedəcək. Kərəm qərara almışdı. Niftalı Köxanın meydini kəndə özü aparacaqdı. Kişini əlləri üstə alacaq, atı isə arxasınca gedəcəkdi. Qaçaqlar da atların yüyənlərini boynuna alıb cənazənin ardınca dinməz-söylənməz addımlayacaqdı. O bilirdi ki, bu ağır işdir. Kənd adamları onların qabaqlarına çıxacaq, hahəşir eləyəcəklər, bəlkə də ona güllə atacaqdılar. Amma inanmırdı, inanmırdı ki, kəndlərində belə namərdlər tapılsın. O əmin idi ki, meydi sakitcə kəndin arası ilə Niftalı Köxanın evinə qədər aparacaqlar. Onları lazıqütla da olsa el adətincə qarşılayacaqlar. Kərəmgil kişinin dəfnində iştirak edəcək. Kişinin üçündən sonra Köxanı qohum əqrəbasına başsağlığı verib atlanacaq, dağlara sarı üzəcək. Kərəm qollarını və dizlərinin üstündə sərinlik hiss etdi. Başa düşdü ki, yavaş-yavaş kişinin bədəni soyuyur, amma üzünə zillənmiş solğun gözlərinin dərinliyində bir intizar var. Əlini astaca naqanın qoburuna apardı. Barmaqları əsə-əsə düyməni açdı. Deməli, biz ümumiyyətcə o əsəri oxuyan zaman, dediyim kimi, əsas mərdlik və namərdlik, Kərəmlə Niftalı qarşı-qarşıya duran mürşid obrazını gördük. Ki, mürşid obrazı mənfi qütbdə dayanmışdı. Baxmayaraq ki, özü dilənçi qütbündə gəlmişdi, amma çox naxələflik edir, bivəclik edir, ailəsini saymır və axırda da belə bir işlər törədi. Niftalı obrazı isə ümumiyyətcə bir xarakter olaraq ilinə, obasına, doğma yurduna məhəbbəti ilə seçilirdi. Xüsusən də biz bunu harda gördük? Sonda gördük. O hansı ki, Kərəmin dizinin üstündə olanda deyir, başını yuxarı qaldır. O son dəfə kürə baxmaq istəyir, ceyran çol düzənliyinə, sahil boyu uzanan qaryazı meşələrinə, evlərə, hər şey diqqətlə baxır və sanki ona əziz olan hər şeydən yavaş-yavaş vidalaşırdı. Və o çox təəssüflənirdi ki, mürşid kimilər torpağa, vətənə namərlik toxumaqdır. Ona görə də Niftalı özü Kərəmdən xahiş edir ki, qoy məni bir kişi olaraq sən öldürəsən, bir gədə-güdə öldürmüş olmasın. Bu əsəri oxuyan zaman biz ümumiyyətlə soy kökünə bağlılıq, mənəvi dəyərlərin, xalqımızın yaddaşında yaşanan mərdlik qanunlarından, psixdən uzaq olmadan, kimi ideyaları gördük, xüsusən də Kərəm obrazı ilə də. Kərəm obrazı da birbaşa milli mənəvi dəyərlərə malik bir obraz idi. Düzdür, əvvəllər onlar Kərəmlə Niftalı dost olmuşdular, bağlılarını bir yerdə keçirmişdilər, zaman keçdikcə düşmənə çevrilmişdilər. Lakin bir-birinə düşmən olsalar belə, hər ikisi üçün ortaq olan xüsusiyyətlər var idi. Bu da o idi ki, onlar ikisi də
Mərdlik, kiçik qanunlarla yaşayırdılar. Kərəm Niftalı Coxan harayına yetişir, ona kömək etməyə arzusu, Niftalının mərd gülləsi ilə öldürmək istəməsi də məhz bu ideyalardan, bu düşüncələrdən birbaşa gələn fikirlərimiz idi. Niftalı Coxa və qaçaq Kərəmin düşmənçiliyi unudub bir-birinə etibar etməsi bizim bir-birimizə, xalqımızın mərd oğullara necə etibar etməsi ideyası ilə birbaşa bağlıdır. Əsər sonda da gördüyümüz kimi onun düyməni açması ilə yekunlaşır və əsərin sonu da Kərəmin Daz Niftalının ölümü ilə bitir. Əsər çox maraqlı əsərdir. İstəsəniz biraz geniş məzmunda da bunu oxuya bilərsiniz.